10 сентября 22 года. Разведрота 25-й десантной бригады с 3-м полком спецназа. Мы уже в Изюме. Украина ордусу Харьков вилаятынын Изюм шәһәренә дәхил olub. 25-ci hava desant brigadasının və müdafiə qüvvələrinin xüsusi təyinatlı alayının döyüşçülərini şəhərdən paylaşdığı görüntülər Telegram kanallarında yayılıb. Kadrlarda işğalçıların atıb getdiyi silahlar və zirehli döyüş texnikası da görünür. Bir qədər əvvəl isə düşmən ordusunun şəhərdən çıxdığı və şərqə doğru gerilədiyi barədə məlumat yayılmışdı. Все будет Украина, прапор над уже нас полыхает. Будем гнать этих, блядь, до самой, сука, Москвы, блядь. Хлопцы, помашему. Слава Украине! Изюм. 25-ка доблестная. Ну и троечка там, ССОшная, такое там, СПДшники какие-то там. Техника, блядь, РШГ. Техника!